Dövlət ümum təhsil müəssisələrində çalışan 25%-dən çox müəllim 1000 manat və daha çox əmək haqqı alacaq. Bunu Elm və Təhsil Naziri Emin Əmrullayev media üçün keçirilən brifinqdə bildirdi. Nazirin sözlərinə görə son 10 ildə müəllimlərin orta aylıq əmək haqqı təxminən 3 dəfə artıb. Bugün artık sertifikasiyanın tədbiqindən sonra biz bilirsiniz ki, həm də diferensiyallaşmış əmək haqqıya keçid etmişik. Hal-hazırda sertifikatlaşdırmada, yəni birinci ötən il iştirak etmiş müəllimlərimizin yüksək nəticə göstərənləri orta hesabla 1195 manat, sertifikatlaşmadan uğurlu keçmiş müəllimlərimiz orta hesabla 970 manat, ümumiyyətlə isə sertifikasiyada iştirak etməyən müəllimlər 760 manat olmaqla orta əmək haqqıları deməli göstərilmişdir. Hər il müəllimlərin əmək haqqlarına müvafiq deməli artımlar olur. Hətta bu artımlar olmazsa ki, düşünürəm ki, biz son illərdə bunu müşahidə etmişik. Sertifikasiyadan bütün müəllimlər keçdikdən sonra orta əmək haqqı 790 manatdan 910 manata qədər artacaq. Yenidən bu o haldadır ki, əgər hər hansı bir əmək haqqı artımı olmazsa, amma hər il biz əmək haqqı artımı görürük deyəndə bu rəqəmlər daha böyük olmasını proqnozlaşdırır və çox böyük ehtimal ki, bir neçə, yəqin ki, 2 ildən sonra biz 2-3 ildən sonra müəllimlərin orta əmək haqqısının 1000 manatdan yuxarı olmasını proqnozlaşdıra bilərik. Nazir həmçinin 8 mart Beynəlxalq Qadınlar Günü ilə əlaqədar məktəblərdə pul yığılmasına da münasibət bildirdi. Bizim arzumuz bundan ibarətdir ki, təbii ki, müəllimləri təbrik etmək, qadınları da biz özümüz də müəllimlərimizi həmin tarixdə təbrik edirik. Təbrik etməkdə pis heç nə yoxdur. Amma bunun, necə deyərlər, bahalı hədiyələr və ya pul yığımı ilə olması, dediyim kimi, pedagoji dəyərlərə ziddir. Məktəblər tərəfindən belə bir məcbur etmə halları olsa, Təhsil Nazirinin qaynar xətti olsa həmişə bununla bağlı fəaliyyət göstərir. Bu ənənə dırnaq arası daha çox davranış problemidir və biz bu davranışı yavaş-yavaş belə deyək, mədəni transformasiyayla özümüzdən başlayaraq dəyişməliyik. Yəni valideynlər özlərində cəsarət tapıb bu 8 martda müəllimə bahalı hədiyyə alıb ona belə deyək də yəni rüşvət formasında hədiyyə verməkdən özləri də imtina etməlidirlər. Bu çox... Nazirin sözlərinə görə 8 martda və digər günlərdə valideynlərin təhsil işçiləri üçün bahalı hədiyyə alması və külli miqdarda pulun verilməsi ümumilikdə pedaqoji dəyərlərə uyğun deyil.